Dünyaca əhəmiyyətli COP29 tədbirinin Azərbaycanda keçirilməsinə saylı günlər qalıb. Beynəlxalq tədbirə hazırlıqla bağlı mühüm işlər görülür. Maraqlıdır, bəs taksilər necə? COP29-a hazırdır. Ümumiyyətlə, sürücülərin dil bilikləri hansı səviyyədədir? Daha ətraflı sürət izləyək. Noyabrın 11-də Bakıda keçiriləcək COP29 hazırlıqla bağlı işlər davam etdirilir. Demək olar ki, artıq bununla bağlı proses yekunlaşmaq üzrədir. Amma maraqlı olan bir məqam da var. Bəs görəsən, əsas ictimai nəqliyyat vasitəsi olan taksilərdə vəziyyət necədir? Onlar qonaqları qarşılamağa necə hazırdır? Yerüstü Nəqliyyat Agentliyinin mətbuat katibi Tural Orucov deyir ki, taksilər tədbirə hazırlıqlı vəziyyətdədir. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin təlim tədris mərkəzində taksi minik avtomobillərinin sürücüləri üçün etik davranış və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlıqlar keçirilir. Təlim proqramında sürücülərə ingilis dilində ilkin ünsiyyət bacarıqları və baza ifadələri öyrədilir. İkinci maraqlı məqam isə taksi sürücülərinin dil biliyi məsələsidir. Hər halda COP29 tədbiri ərəfəsində Bakıya xarici ölkələrdən qonaqların gələcəyini nəzərə alsaq, taksi sürücülərinin əcnəbi dil biliklərinin olması mütləqdir. Bəs görəsən, bu mövzuda real vəziyyət necədir? Nəqliyyat məsələləri üzrə ekspert Ərşad Hüseynov isə deyir ki, dil biliklərini sürücülər özləri inkişaf elətdirməlidir. Ən pis halda sadə ünsiyyət qura bilmək üçün hazırlaşmalıdırlar. Elementar dil biliklərini inkişaf elətdirsələr yaxşı olar. Yəni elementar dil biliklərisi nədir? Tutaq ki, ingilis dilində müraciət edən adamı hara gedirəm, onu başa düşsün, onu həmin mənzilə aparsın. Sonra aralarında ödənişlə bağlı söhbətləri icra eləyə bilsin. Onun hansısa bir elementar sualları, istəkləri olarsa, onu anlasın, ona cavab versin, ona izahat versin. Şəhərin müəyyən yerlərini onu göstərə bilsin və s. Bu elementar bilici bundan ibarətdir. Bunlar bacarsalar, həmin o, həm tədbirə gələnlərlə, həm də ümumiyyətlə əcnəb turistlərindən daha rahat müsiyyət qura bilərlər. Qeyd edək ki, COP29-un ölkədə keçirilməsinə cəmi 12 gün qalıb. Tədbir çərçivəsində Azərbaycana təqribən 70-80 min xarici qonağın gələcəyi gözlənilir.